Yapon əzgili. El arasında bu bitkiye muşmula da deyirlər. Yapon əzgili de subtropik meyve bitkiler grubuna daxildir. Yapon əzgili muşmula subtropik zona bitkisi olmasına baxmayaraq, Yapon əzgili şaxtaya nisbətən davamlı bitkidir. Ağızları 18-20 dərəcə şaxtaya davam gətirə bilir. Çiçeği ve yumurtalığı 5 dərəcə şaxtada zədələnə bilir. Bu çok önemli bir faktordur. Bunu nəzərinizdə saxlasaq, yaxşı olar. Amma Abşeron yarımadası üçün adətən əlverişli bir subtropik meyvə bitkisidir. İşığa tələbkar bitkidir. Kifayət qədər işıqla təmin olmuş sahələrdə yaxşı böyüyür və məhsul verə bilir. Rütubətə də tələbkardır. Yaxşı rütubətlənmiş, qalın şumqatlı, mümbit torpaqlarda məhsuldarlığı yüksək olur.